Zaqatalada dəhşətli qətl törədilib. Hadisə bu gün saat 10 radələrində rayon mərkəzində qeydə alınıb. Rayonun tanınmış həkimi Tariyel Əhmədov evində qətlə yetirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, avqustun 27-sində saat 9 radələrində Zaqatala rayonunda 1946-cı il təvəllüdlü Tariyel Əhmədovun odlu silahdan açılan atəşlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Əməli törədməkdə şübhəli bilinən 1960-cı il təvəllüdlü Həsən Davudov daha sonra Həminov tüfəngi ilə özünü öldürüb. Əlavə məlumat veriləcək.